mənim bu dəqiqə, Aysel, icazə verirsən, ürəyim partlayır ki, mən istəyirəm ki, tamaşaçıların fikrini bilim. Aç bu sirri. Fikirləşdim, olmasın. Necə? Olmasın. Mənim üç dəqiqəmi almışsan, əzim. Yəni, bağışlayın. Niyə o zaman? Mən icazə verdim, siz mənə dedin ki... Mən də dedim, yəni, sənlə məsləhətdaşım. Mən məsləhət edirəm ki, aç bu sirri. Çox sağ ol, mən də özüm də fikirləşdim ki, lazım. Onda mənə niyə deyirdin, mənim məsləhətimi niyə alırdın, ay xanım? Aç, qoy tamaşaçı bilsin. Bilsin sənin bu sirrini. Bilirsən, açmasan sənin səmimiyyətinə, belə deyək də, sənin danışıqlarına heç kim daha inanmayacaq, ümumiyyətlə inanmayacaq. Gizlətdiyinə görə. Hər kəsdə suallar başlayacaq doğurmağa. Hər kəs fikirləşəcək ki, bu nə sirdir? Sən nədən qorxursan, nədən çəkinirsən? Bax, mən sənin yanındayım, rahat ol. Valla, həqiqətən deyirəm. Bax, indi mən bunu ilk dəfə açıqlayıb deyirəm ki, bu ana qədər bir ana kimi uşaqlara düz deyək, çətinlik olubdur, bacıların var, ailə sənə sahib çıxmayıbdır. Mən, biz yadınızdadır, Masallıda ev tikdik, iki qardaşa xatırlayırsınız da, bizim, belə deyək, o qazilərimiz üçün ev tikdik, xatırlayırsınızmı? Bax, orada anaya... Ana tək başına, uşaqlar balaca olanda ayrılmışdı həyat yoldaşından, amma qardaş, ana, bütün qohum əqrabı ona dəstək vermişdi. O uşaqları qardaşına, ailəsinə sığınaraq saxlamışdı. Yəni, o səni isə atıb hamı. Sənə bacı sahib çıxmayıb, heç kimsə sahib çıxmayıb, düzdürmü? Mən yenə də deyirəm ki, gərək uşaq atmazdır, amma bu sirri açandan sonra mən sənə söz verirəm ki, sənin yanında olacaqım. Tamaşaçı məni öldürsə də... Tamaşaçı nə desə də sənin yanında olacam. Amma... Şıdan xanım, yəni elə bir sirdir ki, siz fikrinizi dəyişəsiniz. Siz hər zaman fikrinizi demirsiniz və axıraq kimi getmirsiniz. Valla, neçə ildir gəlirəm bu verişə, hələ indiyənə qədər fikrinizdən dönməyinizi görməmişəm. Yox, mən fikrindən dönməmişəm. Bu sir məsələsində deyirəm ki, Gülnarənin yanında olacam, ona dəstək verəcəyəm. Xoşqədəm xanımın. Bir politikası var, belə deyək. Hər zaman qadının və uşağın tərəfindədir. Uşağın hüquqları pozulursa, ya qadının hüquqları pozulursa...